Salam xanımlar, hər vaxtınız xeyir olsun. Kanalıma, evimə, yeni vloguma xoş gəlmisiniz. İstədiyim bu səfərki videonu biraz fərqli açım. Keçən səfər yoldaşım 2 dənə künəfə almışdı. Hələ bunu bayramdan 3-4 gün qabaq belə yedim. Deyəcəksiniz bayram vaxtı şirniyyat ola-ola bu nəyə lazımdır? Dedim hazırlayım. Evdə də şirniyyat yox idi. Dedim hazırlayım. Evde de çox adam bunu yemir. Uşaqlara təklif elədim. Hamısına bir-bir. Heç biri razı olmadı. Qızlar bunu bu şəkildə qoyuruq. 240 dərəcədə pişir. 200-dü. 5-3 dəqiqə bir tərəfini, 5-3 dəqiqədə digər tərəfini qızardırıq. Yarım stəkan su, yarım stəkan pisok. Şərbət hazırlayıb üzərinə tökürük. Belə hazır olur. Süfrəyə verəndə də istəsəz dondurma, istəsəz də qaymaqla vermək olur süfrəyə. Mən dondurma ilə daha çox xoşlayıram. Dedim videonu bununla açım. Sizin də Novruz bayramınızı, İlahır çərşənbənizi təbrik edeyim. İnşallah xeyirli, bərəkətli, bol ruzili illər, aylar keçirəsiz. Novruz bayramınız mübarək olsun. Allah gözəl günlər yaşamağı nəsib edəsin hamınıza inşallah. Allah hər kəsə xeyirlisi olan ürəyindəki bütün arzuları çatmağı nəsib eləsin inşallah. Necə deyərlər, heç kimin gözü, heç kimin süfrəsində olmasın. Allah özündən başqa heç kəsə möhtac eləməsin bizləri. Qızımla bujiteriya mağazasına getmişdik. Sırğa bujiteriya mağazasıdır. Azadlıqda təzə açılmışdı. Aldığım bütün bujiteriyaları da buradan alıram mən. Gəlmişkən dedim, biraz çəkim, sizə də paylaşım. Bu səfər qızım üçün getmişdik. Qəşək yeni bujiteriyalar var, yəni belə modda olanlar. Bunu görə istədim, çəkim sizlərlə də paylaşım. Qızım özünə bujiteriya seçir. Ondan ötürü Adelinə özü üçün pul ayırıb, gəldik ondan ötürü bujiteriya almağa. Dedim, mən də sizə seçim, çəkim paylaşım. Qızımın sevdikləri bunlardır. Ona görə elə onun yanında mən də bunları çəkdim. Fikir verin qızlar, qiymətləri də münasibdir. 3 manat, 5 manat, 6 manat. Belə, yəni münasib də qiymətləri var. Biraz daha belə gözə gəlimlilər daha bahadır, düzdür. Amma belə ümumi götürəndə şəhərdəki bütün mağazalara nisbətən qiymətləri yaxşıdır. Mən də buranı sevirəm. Neçə dəfə də bu dediyim kimi açılandan bura gəlmişəm. Martın əvvəli açılıb. Eşək rəngarəng qaşlıqlar da var idi. Bir də bu təzə çıxan qolbaqlardan yəqin ki görmüş olarsınız. Düzdür, bunlar təzə çıxıb deyə biraz qiymətləri bahadır. Nəsə qızlar, mirvarilər, muncuqlar, hər cürə hər şeylər var idi. Dediyim kimi getdik, qızım üçün getmişdik. Qızımın günü idi, ona istədiklərini aldıq. Bir də nə belə sırqa bəyəndi. Bu arada bunu da göstərim, onu da özümə aldım, taxmışam. Bir də nəsini çıxartdım ki, göstərim. Bu da 6 manat idi. Bir dənə belə zincir aldı. Bir dənə belə mirvari götürdü. Neçəyə idi bu? 3 manat. 3 manat. Qəşəkdi qiyməti. Qeyri-adi bir şeydi. Bir dənə qolbaq. Bir dənə belə sırqa. Qiymətlər də qəşəkdir. Həm qiymətləri yaxşıdır, həm də təzə mallar var deyə elə hər səfərində ora gedirik. Bir dənə belə üzük götürdü. Bu da 1 manat idi. İnci ulduz üzüyü hanı? Ulduz üzüyü götürmədi. Ulduz üzüyü götürmədi. Elə bu şəkildə. Bunları aldıq. Bir dənə də vetrovka aldıq şeylərdən. Nə deyirlər onu? Kojaya oxşayan, dəriyə oxşayan adi bir indi hamının geyindiyi vetrovkalardan. Bugünlük aldıqlarımız da bunlar. Getdik, gəzdik. Sentral nəyə getdik? Petrovkanı oradan aldıq. Sonra gəldik Azadlıq metrosuna. Biraz arxa tərəfə getdik. Sırğa
bijuteriya mağazasına girdik. Onları aldıq. Qızlar, keçən səfər, daha doğrusu dünən əcəmiyə getmişdim. Baxdım bunlardan ötürü yenə varmı? Girdim, yenə almaq fikrim vardı. Yenə deyirdim, ən azı 2 dənə götürəcəm. Çünki çəkilişləri üçün bununla eləyirəm. Çox rahatdır. Amma qalmamışdı maalesef. Bizdə 2 dənədir. Biri qızımınkidir, biri mənimkidir. Belə. Bir dənə qutqanı da çəkib göstərim. Qutqan hanıncı? Rəng? Ağrəng eləyərik. Qızıma bir dənə belə gödəkçə aldı. Belə bu şəkildədir. Bu bəzək üçündür. Bunu açmağa ehtiyac yoxdur. Qolları belə. 2 dənə bu dibi var. Yaxası. Əslində bir vaxtı bunlar modda idi. Yadınızda olar qızlar biz geyinirdik. Sonra moddan düşdü. Dəyişdi. Elə bil ki, köhnə şeylər, dövrdəki mallar yenidən qayıdır. Dövr eləyir elə bil. Mod elə bil ki, dövr eləyir. Əvvəl modda olanlar gəlir, sonra moddan düşür, sonra laf keçmişdəkilər qayıdır. Belə elə baxırıq ki, keçmişdə. Çünki mən məktəb vaxtı məktəbə gedəndə belə geyinənlər var idi. Düzdür, məndə yox idi, mən geyinməmişdim. Məndə uzunu var idi, sonra uzunu almışdım. Amma belə geyinənlər var idi. Qəşəkdir, bu da üstündə oldu. Elə Centralidən Brent House-dan aldıq deyəsən. Yoxsa ekstra brand idi. Nəsə oradan aldıq. Bu mövsümlük, yaz mövsümlük. İnci ilə qutardıq. Elə inci. Daha anlası bir şey qalmadı. Hər şeyin tamamlandı. Elə mi? Qızımla gedib onun üçün aldıqlarımızı göstərirəm. Daha doğrusu o çox tələb edirdi. Onun çox alınır. Qızlar belədir də. Elə nələri olsa da, olmasa da deyirlər ki, yoxdur elə. Mənim heç nəyim yoxdur. İndi videonun axırında deyirəm ki, İnci sənlə qutardıq elə, daha sən hər istədiyini alındı. İnansız mənə hə demədi. O videonu da elə bağladım, səsi gəlmədi. Dur, belə fikirləşir ki, görüm hələ nəsə varmı. Biraz keçib keçəndən sonra deyir ki, mama deyir, mənim deyir, elə yaxşı koftam yox deyir, nə bilim, nəyim yox deyir. Nəysə, oğlum da ki, səsini çıxartmır, xoşlamır heç qırağa başa çıxıb belə nəsə almağı, maqazin gəzməyi. Bu səfər... O da dedi ki, bəs mənim ayaqqabım yoxdur. Daha doğrusu ayaqqabısı var idi. Keçən səfər almışdıq atasından ona. Amma paltarlarına uyğun deyildi. Qəhvəyi rəngi idi. Qəhvəyi rəngin tonları. O sevmirdi onu. Deyirdi ki, bu ayaqqabı nədir? Bu moddan düşmüş bir şeydir. Nə bilim nədir? Başa sala bilmədik ki, bala, o tonlarda paltarın yoxdur da ona görə xoşuna gəlmir. Nəsə, apardım ona. Bir dənə belə ayaqqabı aldım. Yenə Centraliyə getmişdik. Ən yaxın yer oradır bizə. Hal-hazırda geyinməsi üçün. Bir dənə bunu aldıq. Dediyim kimi Centralidən aldıq. Bir dənə belə vitrovka götürdüm onun üçün. Geyindi, əynində baxdı. Xoşu gəldi. Qəşəkdə durdu. Mənim də xoşum gəldi. Belə elə çox qalın da deyil. Astarlı bir qatdı. Belə bir şeydir. Hal-hazırda. Geyinməsi üçün belə kapşonlu belə bir vitrovkada. Bunu da yenə Centralidən götürdük. Bunu ekstra brenddən götürdük. İkinci mərtəbəsində kişilər üçündür. Birinci mərtəbəsində də qadınlar üçündür. Demək olar ki, qutardıq. Oğluma da deyirəm, qutardıq mı? Deyir, yox, mənə kofta da lazımdır, şalvar da lazımdır. Dedim, hələ ki, bunları alım. İnşallah Allah pulunu yetirsin. Onları da inşallah onları da alarıq. Bunları Allah hər kəsə alım gücü yetirsin. Heç bir valideyn uşağının yanında üzü aşağı olmasın. Biz tərəfdə belə deyirlər. Üzü aşağı, başı aşağı olmasın. İstədiklərinin hamısını ala bilək. İnşallah. Saçıma kraska qoyuram. Yenə palet. Bilmirəm ki, keçən səfər aldığım bu idi mi? Amma məncə 5 nömrə idi. Mis, hansı idi əvvəl qoydu olmadı yadından çıxıb. Onlara nisbətən bu kraska saçımı daha az qurudur. Bu da kraska koftamdır. Həmişə bunu geyinirəm. Ona görə hər yeri belə kraskadır. O birsilərə görə bu daha az qurudur saçımı. O birisində saçımı yüyəndə daha belə sərt olurdu. Daha cansız olurdu. Buna keçən səfərdə bundan elədim. Ondan qabaq da Alex ilə eləmişdim. O kisi
Digər kraskalardan daha az qurudur. Ona görə yenə bundan aldım. Həm də indirimdə idi. Buradakı məndə saçımın dənələri çox nazikdir deyə. Həm rəngi tez gedir, həm də ki ağlar tez üzə çıxır. Ona görə dediyim ilə fərqi yoxdur. Hansı oldu çəkim, əsas odur. Bir 2-3 günlük ən azından saçımda rəngi olsun da. Biləm, yəni ki, heç birinin xeyri yoxdur. Yəni 4-5 cür kraska yoxlamışam. Hamısı eyni effekti verir. Elə bu da indirimdə idi. 4 manat nə qədər idi yoxsa 3 manat 3.99 idi yoxsa 3.89 idi. Nəsə belə bir qiymətə idi. İndirimdə idi həmişəkindən 1 manat enmişdi. Elə dedim bunu götürüm. Düz 2 dənə götürmək istəyirdim. Nömrəsinə dəqiq əmin ola bilmədiyimə görə 1 dənə götürdüm. Buldaşım dedi, birdən xoşun gəlməz qoyarsan. Pis rəng olar. Ona görə hələlik bir dənə götürdüm. Yoxlayaq, görək necə olur. 1 manatlıq yerdən belə ətir doldurmaq üçün qab almışdım. Doldurdum bura kimi ətir. Arxasından belə basırsınız. Şeyini, pıskırdan yerini çıxardığından sonra doldurur. Neyse, doldurdum. Sonra kənara qoydum. Baxdım ki, altından axıdır. Bir eləm də ətir doldurmuşdum içərisinə. Arxasını açdım ki, bəlkə yenidən qaytara biləm, qaytara bilmədim. Belə o ətir hayf oldu, getdi. Demək istədiyim, bundan görsəz də almayın, xeyrə şərə yaramır. Əlim də bütün ətir oldu, ətir də heyf oldu. Bu da ət çıxartmışam ki, şey pişirəm, yemək pişirəm bütün əlimdə. Ətir edin, 2-3 dəfə sabunladım, şampunladım, amma ki, xeyri yoxdur. Gərək bunu eləyəndə əlcək geyinəm.